Irmãos maşınları. Ömrəsi. Han ömrəsi Irmãos maşınları. Hamısını Azərbaycan maşını darmadağın edir. Sikim bulayın var yox. Bak baxın. Aa qum bələsəm mən. Aa. Bak qoyulub bak dağılır. Bak hamısı bak qoyulub qaçıb. Dağılıb qoyulub qaçıb. Sikim bulayın var yox. Ömrəsinə baxın bak. Irmãos maşınları. Irmãos maşınları. Urallah. Ana. O Azar sen tekrar hamısını qoyub qaçıb. Bak Ağdəliyə gidiyor. Qoyub dağılmış maşınlar. Bak bak bak. Hamısı bak qoyub qaçıb. Bilmirdi də sorpağı uzuyor. Peysər yana peysər. Bilmirdi də bıraklı bir olasa. Bak sen tərkələr. Bak o Azar. Eşi olsun Azərbaycan ortasına. İrəli bir yana. Bak bak bak. Qoyub dağılır. Bir maşın deyirik. 50 maşın. Öpürəm sizi. Allah'ım olsun.